Azərbaycan polisi Qarabağın erməni əsilli sakinlərinə çörək məmulatları peçeniyə paylayıb. Həmçinin onların təhlükəsiz və maniyəsiz hərəkət etməsi üçün işlər görülür. Bu bir daha Azərbaycan tərəfinin və polisinin humanistliyindən xəbər verir. Hikmət Hacıyev bildirib ki, Rusiya sülməramlarının olduğu yolda Azərbaycan polis əməkdaşları mülki ermənilərə su paylayır və onlardan başqa nəyəsə ehtiyacı olub olmadıqlarını soruşurlar. Ünsiyyət rus dilində, hətta Azərbaycan dilində aparılır. Birgə yaşayış və yanaşı yaşadıqları günlərdən bu yana Qarabağın bəzi erməni sakinləri Azərbaycan dilində də danışırlar.